Lənkəranda ağır yol qəzası baş verib. Hadisə köhnə Ələt-Astara magistralının Lənkəran rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. VAZ 2107 markalı mini avtomobilin idarəetməni itirərək yol kənarındakı iri gövdəli ağaca sıçrılıb. Qəza nəticəsində sürücü Lənkəran rayonunun Mamusta kənd sakini, 1998-ci il təvəllüdlü Azər Arzumanoğlu Babayev hadisə yerində dünyasını dəyişib. Lənkəran rayonunun Xambılan kənd sakini 1998-ci il təvəllüdü Ülvi Elşad oğlu Əzizli və onun həmkəltisi 2003-cü il təvəllüdü Riyad Mehmanoğlu Qurbanov müxtəlif dərəcəli xəsarətlər alaraq Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Ülvi Əzizlinin vəziyyəti ağır olduğundan o reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.